Salam, əziz dəyərli izleyicilər. Bu gün sizə Balıqlar bürcünün təqdim edirəm sizərim. <laughs> Bax, Balıqlar bürcündə olanlar lərinizin içində elə bir böyük bir boşluq var. Lakin alacağınız dəstəklər ola biləcək. Bax bu alacağınız dəstəklərə biraz diqqət edin. Yəni hardan gəlirsə bu dəstəklərə fikir verin əzizlərim. Gözlədiyiniz, ürəyinizdən keçirdiyiniz bir insan geri qayıda bilər. Hər istədiyiniz bəzi gerçəklər ola biləcək. Yəni sevdiklərinizlə də gözəl yaşayacaqsınız. İstədikləriniz ə, həyata keçirə biləcəksiniz. Ba, ətrafında neqativ insanlar hələ də durur, neqativ insanlar var. Amma yenə də kənara edirsiniz özünüzdən. Sevgi həyatınızda birləri ürəyinizi sındırdı, e, yəni sındırıb getmiş, sonra peşman olub e, pis vəziyyətdə olmuş. Yəni artıq onun işi getmir. E, Ahma etdiniz ona və ya sizi üzdüyünə mi düşünür, düşüncələr içindədir əzizlərim. E, hətta üzr istəyə də bilər. Lakin ürəyiniz qırılmış olanda gözəl xəbərləriniz ola biləcək. Söz verib sözünü etməyən birləri var. Birinə güvənirsiniz. Biraz da bəzinizdə güvənsizliklər olmuş. Zamana buraxırsınız bütün hər işinizi. Doğru insanlarla davam edəcəksiniz, addım atacaqsınız. İçinizdə beyninizdə bəzi suallar var. O suallara cavab axtarırsınız keçmişdən gələn bəzi qorxular var ki, yaşamısınız. Qarşı tərəfə güvənsizliklər, acı bir şey yaşadınız elə bir. Təhlükə hissindən qutaracaxsınız. Çox vaqə hər bir işinizə tək hərəkət edirsiniz, tək addımlar atmısınız. Hissləriniz güvənlidir. Öncədən hiss edirsiniz bəzi təhlükəni bəzilərinizdə var bu. Ruhunuz, beyniniz çox yorğun. Sizə nanqoruq edən insanlar Yəni Allahın ədalətinə buraxdınız, həvalə etdiniz Allah Allahın ədalətinə. Çox çətin günlərdən keçdiniz bəziləriniz əzizlərim. Birinə qarşı çox qəranlı və sadiq olacaqsınız. Biraz ikilikdə qalırsınız hərdən əzizlərim. Yəni bir bir məsələni fikirləşdikcə edim etməyim, onlar olmaz. Yəni belə bir düşüncələr içində olursunuz. Özünüzə fikir verin, sinirlənməyin, əsəbləşməyin. Gözünüzdə hər bir kəsi böyütməyin. Gizli bir işlər aparırsınızsa heç kimdən bölüşmürsünüzsə, çalışın ki bölüşməyin, heç kimə deməyin. E, amma diqqətli olun əzizlərim. Çoxluq arasında olaraq özünüzü sizə xoş gələ biləcək ki, nə yaxşı ki burdayam, rahatlanıram, ruh həm fərəhlənəcəksiniz, rahat nəfəs alacaqsınız. E, biriləri evində təmizlik işləyirsiniz və ya iş yerində bəzi təmizlik işləyirsiniz və ya həyatınızdan bəzi insanları təmizləyərək çıxarırsınız. Artıq hər şeyi fərqləyirsiniz, görürsünüz. Gözünüz açıq, beyniniz aydın. Bəz-bəzinizdən gizli gördüyünüz işə dəstək görəcəksiniz. Bax, çalışın ki, ola bilər ki, danışdıqlarınız var ki, sizə dəstək olur. Çünki danışdıqlarınız varsa, çalışın ki, başınızı başınıza iş açmasın, yəni sizi problemlərə salmasın. Sizi vaxtı keçən problemlər yaradan bəzi insanlarla görüşüb dəiq söhbətlər edəcəksiniz. Yatırım edirsiniz, düşünürsünüz, gözəl bir yatırım etmək istəyəcəksiniz. O yatırım da sizə gözəl qazanclar gətirəcək əzizlərim. Sıxıntılarınız var, nəzarvalarınız da. Bax, göz nəzərin yan ətrafınızdadır. Diqqət nəzərindəsiniz. Uzun zaman köçə bilmədiyiniz, bax bir evmi, bir şəhərmi və ya bir yerə gedib çıxıb getmək istəyirsiniz. Biraz qonşu tərəfində narazçılıqlarınız var amma 2 ay içində inşallah köçəcəksiniz. Ya ola bilər gələn aya bir gözəl xəbərləriniz ola bilər köçməklə əlaqəli. Ki xəbər gözləyirsiniz. Bir xəbəriniz gələcək. Burc verdiniz, ala bilmirsinizsə qarşı tərəfin sizin borcunuzu qaytarmağını düşünürsünüz. Sıxıntı yaşayırsınız. Nə qədər özünüzə söz verirsiniz ki, heçmə borc verməyəcəm. Birləri inciyib ailədən ayrıla bilər və ya ya sizinlə olan bir sevgi aranızda amma aranız deyib çıxıb getmiş başqalarının yanında yaşamış lakin geri qayıda bilər, sizinlə davam edə bilər bu münasibəti. Çünki gedib məsəl var, deyir, yaxşını qoyur, yox, pisini qoyur, ya gedir yaxşını tapmağa, gedir görür ki, o bursu bu yəni lap pisti. Yenə də mənim tanıdığım insan, bildiyim insan yaxşıdır. Yəni gedib yenə də geri qayıda bilər. Ayaq sağlamlığınızda, bax, ayaq tərəfdə, qol tərəfdə qollarınızda ağrılar ola bilər. Sizə ilişən, arxanızdan danışan ola biləcək bu həftə. Dövlət qapısında işinizi o həll eliyə görünüz görəcək. Yalan danışan birilərlə üz-üzə olacaqsınız. Dəstəy görürsünüz. Bax, qorxular var içinizdə, yorğunsunuz, çox yorğunsunuz elə bir Yarım qalan işlərinizi görəcəksiniz. Burada gözləmədiyiniz bir insan qarşınıza gələ bilər. Yəni sizi biraz çətinliyə sala bilər. Çalışın önünüzə baxın, hər insana güvənməyin. Sizə yaxşı gəlməyən bəzi neqativ insanların yanında durmayın, çalışın sizə söz verib sizin dəyərinizi bilməyənlərin ətrafından e, siz öz yaxşılığınızı göstərirsiniz. Bəli. E, mükafat da alacaqsınız. Etdiyiniz yaxşılığa görə mükafat alacaqsınız, amma bəzi insanlar sizin yaxşılığınızı anlamır, başa düşmür. Qismətli günləriniz var. Elə bir evinizə bir şey almaq istəyəcəksiniz, bir əşya alacaqsınız. Bəzənizdə elə bir biraz sıxıntılar var, elə bir başgicəllər, məyrəy bulanmada ola bilər. Bu vitaminsizlikdən də, elə vitamininizin azlığıdır və ya qanınızın azlığıdır. İş yerində bax 3-6 ayın içində iş həyatınızda işləriniz yavaş-yavaş yaxşıya doğru gedə biləcək. Səbrinizin sayəsində sizə bax gözəl bir hədiyyələr gələcək qarşınıza. Qarşı tərəfdən biraz incikliyi olmuş amma sonra onun peşmançılığı olub qarşınıza gələcək. Birilərini elə bir ki tez-tez dəstək olursunuz, bəslədirsiz, elə bir onun hər bir işinə kömək olursunuz. Bu da artıq öyrəşmək fürsətdir, istifadə edir, öyrəşir. Bax bunu siz fərqləyəcəksiniz. Artıq bunu yəni kənara qoyacaqsınız ki, bəsdir mən sənin üçün qaştım, bəsdir hər şey etdim, bəsdir səni əzizlətdim, bəs etdim. İş görüşməniz ola biləcək bu arzuladığınız bir diləyə çatacaqsınız. Biraz e, elə bir ki çətin bir ödəmanınız var elə bir biraz çətinlik çəkirsiniz bu ödəmadə. Yükləriniz var. Bax bu yüklərdən yüklərinizi çiyinizdən atacaqsınız. Amma bir ay içində inşallah ki yavaş-yavaş sevinəcəksiz əzizlərim. Bir kişi sizə bir sevinç, bir xoşbəxtlik e, xəbəri gətirə bilər. Ani qərarlar ala biləcəksiniz, dəqiq qərarlarınız ola biləcək. Sevgi həyatınıza da şans verəcəksiniz. Ən azı maddiyyət gələ biləcək, işlərinizi həll edə biləcəksiniz. Düzdür, sevgi həyatınızda biraz narahatlıqlar var, içinizdə qorxular var. Hətta sevdiyiniz insandan belə yardım istəyə bilərsiniz. Hərdən həyatınızda önünüzü görə bilmirsiniz. Addım atarkən diqqətli olun bəziləriniz. Gözlərinizi dəört açın. Ətrafındakı bəzi insanlarla dolaşıb bir yerdə durursunuz. Elə bir qərar alacaqsınız artıq. Kontrolü əlinizə alacaqsınız. İstədiyinizi, nə istədiyinizi biləcəksiniz. Ailə içindən qardaşınla, bacınla aranızda konflikt ola bilər. Səbirli olun ki, konfliktiniz, yəni mübahisəniz böyüməsin. Çalışın ki, özünüzü ələ alın, əzizlərim. Bəzi fürsətçilik edən bəzi insanlar var. Ayın 17-sindən sonra bir az 19-na mən deyərdim ki, diqqət edin. Sizi aşağı çəkən insanlar ola biləcək. Bir şey bitirib yeni başlanğıclar edəcəksiniz. Çox cəsarətli güclənəcəksiniz. Öz huzurunuza qovuşacaqsınız. İşinizdə də bəzilərinizə yüksəliş ola biləcək, xoşbaxlıq, sevinç olacaq sizlər üçün. Burada Qoç bürcündən, Şir bürcündən, Ox atan bürcündən sevgi həyatınızda incikliyi varsa, barışıqlar ola biləcək, təkliflər ola bilər. Yəni təxminən 19-undan sonra bəzilərinin barışığı ola biləcək sizlərlə. Sevgi ətrafı ola bilər sizə. Qısqanclıq enerjisi olacaq, biraz diqqət edin. Tək başına, hər bir işə tək başına girişirsiniz, hər bir işi tək başına edirsiniz. Ruh həngürğünsünüz, əzizlərim. Sizi maraqlandıran bir məsələ var. Beyninizdə qurduğunuz bir neqativi çıxaracaqsınız. Olumsuz hərdən düşünürsünüz. Bəzi istədiyiniz işlər bəzi istədiyiniz kimi getməyə bilər. Yəni buna narahat ola bilərsiniz, əsəbləşə bilərsiniz. Qurur çalışınqı qurur etməyin əzizlərim. Bildiyiniz işə girin, bilmədiyiniz işə girişməyin canlarım. Şübhələriniz varsa də şübələrdən uzaq olacaqsınız artıq. Birilər bax barışırsınız, ayrılırsınız. Barışırsınız, ayrılırsınız. Dəfələrcə yaşadınız bu həyatı, amma artıq yoruldunuz. Artıq tam dəqiq qərar alacaqsınız. Dövlət qapısında elə bir bir işlə nə iləqəli zəfər sizinlə olacaq. Zəfərə çatacaqsınız. Elə bir biraz tək qalmaq istəyəcəksiniz. Yəni düşüncələr üçün, düşünmək üçün, özünüzə baxdırmaq üçün, elə bir dost-düşməni ayırmaq üçün, elə bir tək qalmaq istəyəcəksiniz. Bir neçə gün elə bir tənhalığa qapanacaqsınız. Boş danışan insanlardan artıq uzaqlaşacaqsınız. Bunların boş danışan insanlar üzə çıxacaq. Yalan danışanları üzə çıxaraq siz bu insanlardan nifrət edəcəksiniz. Biraz kədərli günlüy var içinizdə. Maddiyatla irəli gedəcəksiniz. Yaxın dostlarınızı, yaxın yoldaşlarınızı fərq edəcəksiniz. Yat yatırım etmək istəyirsiniz açılan qaplar artıq keçmişi unutaraq qaplarınız açılır. İstədiklərinizi yavaş-yavaş etməyə başlayırsınız. Oxuduğunuz yerdə oxuduğunuz yeri dəyişmək istəyəcəksiniz və ya çıxmaq istəyəcəksiniz və işlədiyiniz yerdən çıxmaq istəyəcəksiniz. Anidən çıxa bilərsiniz. Çevrənizdəki insanlar təəccübləndirə bilərsiniz onları. Yuxularınızı çox görürsünüz, qarışdırırsınız. Yuxularınız hətta mesaj verir sizə, bəlkə də belə bilmirsiniz. sizə qarşı xətası olanlar var, sizə itkilər də yaratdılar, qorxular da yaşatdılar. sizə etdiklərini etdilər. amma artıq onlar öz bədəlini ödəyirlər, ödəyirlər də, ödəyə-ödəyə gedirlər də, bunu eşidəcəksiniz. Həyat yoldaşınızın problemi var elə bir, biraz işlə ilə əlaqəli problemi var. Siz də sıxlıqlıq eşidəndən sonra darıxırsınız. Əliniz göydə dualar edirsiniz. Çalışın, fikirlər, dualar edin tez-tez. İnşallah Həzrət Məhəmməd Əleyhissəlamın üzü xətrinə yoldaşınızın işləri Allah qoysa yavaş-yavaş düzəlmə düşəcək, düzələcək. Amma fikir etməyin, çalışın əzizlərim. Bir danışıq evdə gedir, ailə içində gedir. Yəni maddiətin çatışmamazlığı olduğuna görə bir az sıxıntınız var. İnşallah ki bir işə düzələcəksiniz, <coughs> maddiyatı əldə etmək üçün. E, amma çalışın ətrafınızda biraz şəhərdən uzaq olun. Yəni bir şəhərdən özünüzü qoruyun. Ya nişanlınızdır, ya həyat yoldaşınızın e, ətrafındakı insanlardan yalan e, dolan, e, yəni bir aldadılma ola bilər. Çalışın "y" hərfindən də biraz özünüzü gözləyin, diqqətli olun. Yəni necə gözləyin? Yəni bir aldadıdabilər, bir yanlış yola çəkə bilər sizi. Xəstəyiniz varsa şəfasını tapacək inşallah. Burda böyüğünüzdür, ya nənəndir, ya babandır, ya validinizdir. Bəz vaxt da dediyi sözlər narahat olursunuz, haqsız vəziyyətdə danışır. Yəni validən də olur, hərdən haqsız olur. Yəni mən qınamıram, olur. İndi validən hərdən ola bilərik ki, nə isə mən həmişə övladlarıma deyirəm ki, ola bilər. Nə isə mən səhv başa düşərəm, siz savatlısınız, bilirsiniz. Bəlkə də siz məni başıq salasınız. Ondan sonra ikimiz o məsələni düşünərik götür-göy eləyək, bir məxrəcə, düz məxrəcə gəlik. Yəni həyat budur. Bax, burada da ola bilər ki, valideynin də hardasa bir düz deyə bilməz, düz yol göstərə bilməz deyə hardasa valideyn də elə bir öz övladının sözünə qulaq asaraq, övlad da valideynin sözünə qulaq asaraq bir nöqtəyə gələcəksiniz. Bir dəqiq bir qərarə gələcəksiniz əzizlərim. Bir-ləri küsüb arxasını çö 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 çönüb getmiş sizə tərəf heç baxmaq da istəmir, çünki onun beynini doldururlar, beyninə öyrədirlər, nəsays sizdən aralanmaq üçün çox ona yani söze gelir o adam hardasa. Hayat yoldaşının aile içinde biraz anlaşmamazlık Elə bir ə, həyat yoldaşıva qarşı hərdən şübhələrin olur. Hərdən elə bilirsiz pul gezidir, hərdən elə bilirsiz başqa bir şey edir. Amma inanın ki şübhələrinizi sizi Allahdır, şübhələrinizi sizi əzöv eləminə şeytan rəcimdir. Tez-tez ya Allah, ya Allah zikrini tez-tez deyiniz. Çünki istərsəmə sizin ürəyinizə qarantlar gəlir, qaralar gəlir, qara-qara düşüncələriniz gəlir. Çalışın düşünməyin, təmiz düşüncələrlə düşünün. Çünki şübhələriniz əbəs yerə ola bilər. maşınla əlaqəli sürətlə bu həftə biraz sürətinizə fikir verin. Anidən maşınla həyətdə də dursa, nə isə bir qızılma, nə isə bir dəymə ola bilər. Diqqət edin, sizi saxladığınızı yeri bilin. Yəni Qabarcıdan biləndən sonra ola bilər ki, olmaya da bilər. Ona görə Qabarcıdan sizə xəbərdarlıq eləyirəm. S hərfli birləri bir sıxıntısı varsa, bu sıxıntı da təmizlənir. Yəni, qarşınızdan keçib gedəcək və ya S hərfindən xəbər gözləyirsinizsə, bir xəbər ola bilər. Birləri üzülmüş, üzgün vəziyyətdə Ya valideyninizi itirmisinizmi? Üzgünsünüz. Allah özü sizlərə kömək olsun. Bəlkə də xəstədir, şəfaasını Allah bu şəfaasını versin. Əgər rəhmətə gedibsə, Allah o dünyasını versin. Çox darxırsınız, çox sıxılırsınız. Maddiylə nə isə düşünürsünüz, əlinizə gələcək o maddi düşündüyünüz maddi Şeytan üzlü birilər var, arxanızca gəzir, istəyir hansı bir vaxt vədə axtarır ki, sizi bax enerjinizi də çəksin, sizi yuxarıdan aşağı da endirsin amma bacarmayacaq. O özü yüksəklikdə durub ki, sizi hardasa izləyir. Təsəvvür edin, sizin yüksəklikə qalxmağınızı istəmir, amma o olmayacaq. Biriləri elə bir gözlə, başla, başınız arada tuta bilər, gözünüz ağrıya bilər və ya gözlük bir gözlük gedib həkimə yazdıra biləcəksiniz. Zəif görürsünüz bəlkə də. Birilərin sənət işlərinizi həll edəcəksiniz, bəlkə də diplom işi də alırsınız, bəlkə də pensiya işini. Ailə içindən birlərlə üçün həll edəcəksiniz, vizanla məşğul ola bilərsiniz, vergi ilə əlaqəli bəzi sərhədlər həll edə bilərsiniz. Yəni işlərinizi həll edəcəksiniz. Qısqananlar çoxdur, sizi geri çəkmək istəyənlər çoxdur aman narahat olmayın üzərinizdə həttən artıq nəzarət var. Sözünüzü danışırlar. Bəzi vaxt bir də görsünüz öz sözünüzü, öz sirrinizi özünüz açırsınız. Öz ürəyinizə açıb ətrafa nə qazanırsınız, nə qoyursunuz, nə inirsinizsə hamsını danışırsınız. O siz danışdıqca biraz işləriniz tərsə gedir. Çalışın ki, öz sirrinizi, öz problemlərinizi danışmayın əzizlərim. Hətta qohumlar tərəfindən də qulağı səsli olanlar var, maraqlananlar var sizdən. Biraz diqqətli olun bu həftə. Biraz səbrirli olun əzizlərim. Bir də ki, çalışın bu həftə sirlərinizi çölə çıxın qartmayın. Diqqətinizə görə var olun. Sağ olun. Dəstəyinizə görə də çox sağ olun əzizlərim.